Salam əziz izləyicilər, mən Güliyə Mexra, sizləri öz səhifəmdə 2018-ci ilin ən dəbli, zövqlü, listerları, çırçıraqları ilə tanış eləmək istəyirəm. Beləliklə, hər növ çırçıraqların, listerların satışı, çatdırılması və qurulaşdırılması. Ətraflı məlumat üçün şəkildə gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Listur mağazası, onu deyim ki, Bakıda yerləşir. Əlaqə üçün, ətraflı məlumat üçün Listur 2018 Instagram səhifəsinə direktdə və yaxud da 051-586-87-89 WhatsApp nömrəsinə yaza bilərsiniz. Instagram səhifəsinin linkini bu videomun açıqlama hissəsində paylaşacağım. Oradan daxil olub, hətta abunə olub takip edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür, indidən sifariş edənlərə xeyirli, uğurlu olsun. Sağ olun, sağlıqla qalın. Əgər sualınız varsa, videomun şərh hissəsində yaza bilərsiniz. Bacardığım qədər cavablandıracağım. Özünüzə yaxşı baxın, yeni videolarımda görüşənə dək.